Salam dostlar. Mən səhər-səhər bu videoyu sizlərə çəkib paylaşmaq üçün burdayam. Mənə bir video atıblar. Xoşbədəm xanım barədə ki, pes baxıcılar, ekstra səslər filan barədə. Di, mən bu proqnozu verəndən sonra ki, burada İbişdə itmiş uşaq barədə. Sonrakı bir günlərdə, yəni dünən, yə tod bir günkü efirdə belə tanış bir xanım, düzdüməvəddəminə çəkməyib amma obşi baxıcılar ekstra sess partida dediyi sözlərə qulaq alsaq, sonra da bir balaca mən o barədə öz fikirlərimi deyəcəm. Bundan da bir fikir bildirəcəm. Mən bunun üçün bura gəlmişik. Buyurun. Ayağını, ya şu meydinin yeri lazımdı. Bilmiyorum, Yen ama önce gören olup, Ama önce gören olup. Ay kardeş, dayanmadan beni önce gören, ne gören, ne gören. onu be. İnan bana, inanın bana, sen gelir, ben onun yerim bilirim. E Sudadı, yani tamam yapayım. ben de bilirim sudadır. Gel gel, suda yerini göster bana, dene mi O suya nece çüp, onu dene. Yok, bu suyun hansı? <laughs> <laughs> He, hanım deyir. İndi bilmirəm o sözü kimlere aitse, mən öz payıma düşen edeyim. Birinci, Ekstraseys olmaq Allah olmaq demək deyil. Əgər ekstraseys gedib bilmirəm hansı ekstraseysər nə edir, mən özümə aid danışıram. Ekstraseys gedib 100% yüz, hardansa nə isə tapa bilsəydi, gedərdi. Ə, qızıl dilləri tapardı özünə, günahlayardı və ya futbol şotlara 100% yüz dəyərdi. Ekstraseys ip uçuları deyə bilən Nə təkcə heyvandar zəlzələ olanda hisslər ki, onlara gəlir, onlara belətdiyində rahat edir. Ekstrasens birdən ekidənə balaca görüntü ola bilər bir hadisə barədə və onun analizi deyərək deyə bilirlər sizə. Hər şey belə kino kimi baxmaq görmək olmur. Əziz gözəl dostlarım. Onun cavabı xoşgadam xanımın bir də də belə verim. Deyir ki, Matəm ki deyir mən də de bilirəm deyir o e, suda olduğunu. Baxın, bir də qulağa sax. Bilərəm ha. Acı bu toxobam bursa da bizim uşağın yaxşı məydinə yeri lazımdır. Hə, bu da Sərxandır orda. Onu tanıyıram mən həyatda. Əparacıdır, müğənidir düzün üçün. Həm aparacılıq edib, həm müvənnidir, indi pul qazanır, yaşayır ailəsini dolandırır. Pis adam deyil amma bilmirəm hansı baxıcılara söz atır, nə deyirsə. E, Yerinə bilmək lazımdır deyəndə o digərini axtarmaq, tapmaq bu sizin işinizdir. Səni axtarıram verlişi və bu problemləri çözən proqramı açan sizsiz. E, yəni ki, siz istər baxıcını, istər bir psixoloğu və ya hər kimi sizə tapıb qon tapmalı olan sizsiz. Siz onu suda axtarıb suda axtarandan sonra ekspertizaya verib öldürübmü onu? Yoxsa nə sə olduğunu biləndən sonra bu araşdırmaları apara bilərsiz. Təbii ki bir efirdə sizin bu elədiyiniz polisdə eləyir mənci. Təbii ki bunu bu boyda hadisə polis araşdır bunu güyə. E, polis araştırıp boş bırakıp evde olan kesleri orada çoban var. Sonra orada şey var. O maşın şoförü var. Bunlar hamsı siz de çağırırsınız, dindirirsiniz ve dindirdiği zamanında da bir şova dönen bir hal taşınır. Orda ekspertlər o bu gedir adamların üstünə, orada falan-falan. Düz falan. sizin verlişiniz gedir. Siz də təbii ki, bəlkə də sizin verlişin e, bucür olmalıdı, bilmirəm. Amma e, bir şey var ki, siz orada yenə də deyirəm. Oru çağıran insanları, yəqin siz də növbətlə polis çağıırıb dindirib. Görüb ki, deyil, buraxıblar. Siz ikinci dəfə çağıırıb orada onu dindirməyinə, onun üstünə getməyinə bunun adını nə qoyaq? Bu bir siz əvvəl özündən öz verilişindən özünün, eee, üzr istəyirəm, apardığı bu işindən danış. Sonra da əgər sözü mənə aidisə, mənə atın sözü. Mən verdiyim proqnozlarımı əvvəl bir axtarın, baxın, əgər normal, doğru jurnalist isə, mənim verdiyim proqnozların tarixləri, vaxtlarına və o dediği vaxt və bugünkü gün vaxtına baxın. Az da olsa biraz ondan da danışın. Çünki hər bir siz deyirsiniz mən çox doğru, dürüst, vicdanlı bir insanam. Mənim şübhəm yoxdur. <Sessizlik> <Sessizlik> Verdiyi proqnozlar dəfələrlə öz əksini tapdığı təkdildə e, mən yenə də sizə kömək olsun deyə sadəcə çıxdım. Mənə onun valideynləri, onun əzizləri birbaşa yazmışdı, qəbala düşüb, baxım. Mən heç qəbala düşməyə ehtiyac görmədim. Mən çıxdım. E, mən heç bu barədə, razin barədə xəbərim belə yox idi bu hadisə, bu məsələdən və bu məsələdən mən mənə yazandan sonra xəbər tutdu. Sonra mən dedi, "Xoşbəxtəm xanım, verilişə də çıxmışıq" filan. Sonra mən başladım burada baxmağa və sonra gördüm ki, Mən də heç bu xəbəri olmadan suda olduğunu demişdim. Aqazca bu suda, kanalda. Bunlar sonra görmüşəm sizin verilişdə. Sonra bu, bu barədə xəbər olub. Mən yəni bir Allah bilmən bir dərəm mən ki, mənə birbaşa yazandı ki, itkin düşmüş uşaq. Heç mənim verilişləyə çıxdığını bilmirəm. Bir də dedim ki, su da axdır. Ondan sonra onlar mənə dedi ki, biz xoşgədamın xanımını verilişinə çıxdıq. O bu mən orada e, diqqət yetirdim, mən, baxmalı. Çünki mən E bizim вообще tut efirlərdə gedən verilişlərə, bir şeylərə baxmaq vaxtım da yoxdur. Edə baxan da biri deyiləm. E, başa düşdünüzmü? Çünki əyri e, oturaq düz tanışaq. Yəni mənim mövsüdə olan bir şeylər deyil sizin efirlərdə gedən bu proseslər. Mən bir futbolla idmana baxıram. Bir də politikaya e, baxıram. Politikada cənab prezidentin danışan bəzi o hansı ki, bizim ölkəmiz üçün elə deyiniz o mən вообще bu hansı ki politikaya aid olan şey də yoxdurmu əsasən də politikada da həyat politikadır həyat sportdur həyat sizin bu cür verlişlər deyil düzdür siz hər hansı verlişdə kömək edir, gətirir, qabardırsız problemləri muhabirədə bunu bir balaca da şeyə döndərmədə, mudfirma döndərmə. Azərbaycanın barədə yenə də deyirəm, demisiz də bu. Təşdə təşdə. Təşdə hə, amma öncə -hə. görən olum. Hə -hə. önce gören ol. Vay kardeş dayanmadan beni önce gören ne gören ne falçılar gören. Falçılar onu be. İnan bana. İnan bana sen gelir. Ben onu yerim bilirim. Sudadı ben tamam ben de bilirim sudadı. Gel gel suda gelin göster bana. Değil ha. mi değil buradan. Ben suda da diye prognoz verene kadar bu sözleri siz dememiştiniz falçılar bari de. Ne bileyim ne ya ki söz ona göre değil. Mene atırsan atmırsan bilmirim ben bu barda cevap vermek zorunda kaldım. Siz de deyirsiniz bilirim sudadı. Onda surdadasa siz vaxtı başqa yerdən niyə axtarırsınız? Başqa adamları niyə çağırırsınız ora? Başqa yerlər, qəhçobanı çağırıb deyəndə düşünürsüz ki, ya bu adamı kimsəyə oğulayar, maşın urar, öldürər, harasa aparar. Yox, düşünürsüzsə ki, kimsə vurub o suya atar. Madem ki suda olduğunu bilirsiniz, eğer sizin dindirmeleri, insanlarda araştırmalar orada olan o maşını araştırırsınız, orada olan o şeyi çobana getirirsiniz, efirde araştırırsınız. Yani demeyi istiyorsunuz ki onlar vurup suya mı tullayıp? Yani ona göre mi onlardan maraklanırsınız ki? Belki siz deyip suya tullamışsınız, ben de bilirim sudaya, sudadı. Ama siz bunu atmısınız. Madem ki yeni bir sual yaranır. Əgər siz şübələnirsizsə onlardır. Budu da surdadır. Əvvəl onu tap. Sonra başına zora zor zor zorlama, zor, zor, nə bilim nə öldürülmüş bir ekspertizə göstərsək, onun başına bir kimsə vurubdur, tuğlayıbdur. Ona uyğun olaraq onlara gətirin, onlara o sualları verin. Kənd adamlarıdır, çoban adamdır, o da budur. Onları çağıraraq Orda bunları çox dindirməsi biz başa düşürük. Siz verlişi bir düzdür. Mən inkar etmirəm. Siz bir sizin burada çox əməyiniz var bir şeydə. Siz bir şeydə e, götürüb problemi e, bardağa, ölkə e, gündəmə salara daha çox e, bu məsələnin üstünə düşməyə kömək edirsiniz. Amma bir tərəfdən də bunu show halına döndərmək və orada olan o rayonda olan insanlara gətirərək e, bu cür bir e, danışıqlar eləyərək e, güya siz e, polisin axtarıb tapa bilmədi, güya siz ata axtarıb tapa biləcəyi kimi özünə belə qələmə vermək və hə belə burada da söz bizə atır ki, baxıcıdır qəlib yer, yerini göstərmək, uca allahlıq deməyidi. Hörmətli Həsəkəm xanım. Biz sizə sadəcə ipucu verərik. Orda Kiminsə Əli o işdə yoxdur. Bu inşallah uşaq tapa bilsəzsə, üzə çıxsa, ə, onun başına heç bir zərər olacağı işi gətirmədiyini başa düşəcəksiniz. Bax, mən öz istəyəmə güvənməsəm, bunu açılmamış bir hadisə barədə danışmaram. Onda görəcəksiniz ki, uşaq qəflətən bir başına gəlmiş bir ə, hadisə, yəni ki, özünün səhrləncarlığınınmı deyib, nə isə ucbatından üc onun usuda düşdüyünü, sadəcə su çox soyuqdu. E, Fevqəladə hallarda nazil deyin, dağıcıları ora salsa. Su nautun çünki orada balaca kanalda olsa, gedir yapışır böyük bir çay boyu da kanala. Ora betondur, huşaq balacadır, çəki azdır. Onu sürüşdürüb aparıblar mənci, mənim fikrim böyük o qanala. Orda da hər hansısa ilişib, ciyər partlamayan da insan üzə çıxmır. Ciyərlə ya hava yığılmalıdı ya da su yığılmalıdı ki o uşaq, o insan vəfsiz şey çıxsın. Ola bilər adam da boğulma ələ olub ki ciyər partlamayııbdı. O yzdən çıxa çıxmaya bilər sudan. O ola bilər şanı var, zətdə harasa ilişsin, qalsın. Yəni bu cür hallarda o suyu yüze çıxmaq lazımdı və ya 30 gün də onu 30 gün doğru axtarmaq lazımdı. Ora soyuq olduğu təkdir də, rayonda işləyən sapoq giyinmiş, üstündən paltar giyinmiş bir insan o soyuq suda nə dərəcədə doğru onu axtarıb tapa bilərlər ki? O yuzdən əvel o suyu tam söhbət bir ölüm, bir insan taleyindən gedirsə, siz cənab Kemaləddin bə Hədərova müraciət edin ordan. İnşallah o çox gözəl insan olduğunuzu çox adamlar deyir. Ki o çox nazir də ola bilər, bu məsələdən xəbəri olmaz, baxmırlar. Siz ona bir müraciət eləyin. O ora Bakıdan spes-axtarış qrupunu və dalğıcıları göndərsin. O suyun altının ətraflı, konkret axtarsın. Ondan sonra siz əgər başına hər hansı bir hadisə gətirib öldürüb ora atdığını bilsə, ondan sonra bu cür insanlara gətirərək üstünə gedin. Çünki sizin istədə getdiyi insanlar barədə insanlarda mənfi rəy formalaşır. Hər kəs onlara bir insan öldürülmüş, başını hadisə gətirilmiş bir adam kimi baxmağa başlayır. O cür yanaşma formalaşır. Biz extrasens sizə pis bir şey demirik. Biz extrasens sizə həm ipucu veririk harda olduğunu, suda olduğunu. Suda da oradan düşəndə hansı əraziyə nə qədər apara biləcəyini onu mütəxəssislər artıq bilməlidir. Siz öz verilişinizə gözəl, başa çağan mütəxəssislərə çağırın ki, sizə bu işlərdə kömək ola bilsinlər. Və həbələdə mütəxəssisləri cəlb etmək, onlara ora çağırmaq, onların üstündə üzr istəyirəm, durub o çəkilişlərə apararaq yardım istəmək sizin işiniz, o bizim işimiz deyil. Biz sadəcə sizə istər inansın, istərin inan, amma biz məcbur etmirik. Götürüb orada 30an ekspertlər də bizim üstümüzə şey, ay baxıcı filan lazım deyil. Dünya üzründə Nostradamus, Vanga kimi tanınmış hiss sahibləri olan adamlar var. Sadəcə masonlar dünya idarə eləyən tərəfindən extrasensorikanı tam olaraq qəbul edib insanlara Elmi cəhətdən sübut etməyə qoyulmamağın səbəbi odur ki, bu bir onların işlərinə, dünya idarə edənlərin ziyan olurlar bizim kimi insanların. Çünki dünya... səbəki gün dünyayı idarə etmək üçün onlara bəzi hallarda extrasensorka qəbul eləsə çətin ola bilərlər. O yuzdən dinlər və dinlər üzərində, dünya üzərində yazılan bəzi şeylər üzərində eee dünya idarə edənlərə Neyse, gedən bir proseslər var. Ekstrasensorika olmağını, altıncı hiss olmağını bu Amerikada olan gizli mərkəzlər və professorlar hər kəs bunu bilir ki, altıncı hiss var. Altıncı hiss olmaq kinoya baxıb filmi izah etmək demək deyil, ipucları verməkdir hər bir şeyin ipucu olanda sonraki o işi tapmaq rahat olur. Siz o çobanı, orada olan qətranı da heç kimin xəbəri yox. Siz çöldə idiniz, güya görmədinizmi? İnsanın gözü çox balaca qabağa bir, bir balaca yeri görür. Hətta yanında hadisə baş versə görməyə bilər. Yəni onu o qədər sıxışdırmaq lazım deyil və ya bunun da səbəbləri o baxıcı baxıcı deyə qışqıraraq üstümüzə gəldiycə Sizi axtarıram, bizi axtarara verlisiz və komanda qədəsu da onları doğru axtarın. Efridə burada onu siz tapa bilməzsiniz. Onu bunu çağırmaqla, qışqır bağır bolsa qalmaqdan siz onu suda axtar. Heç də onda heç bir başın hadisə gətirməyib. Əgər mənim dediklərim sabah düz çıxmasa, ondan sonra bəli sizin haqqınız var bizim barədə belə danışmağa. Hörmətli Qəscadan xanım, biz sizi çox istəyirik baxırıq. Yaxşı bir eter aparatıcısısız. E, İnsanlara qəşəng başqaldı toparlaya bilirsiz. Üz verirliyi qəşəng reytinqə gətirə bilirsən. Amma ekstra sensorika bilmirsiz nə olduğunu. Ekstra sensorlərinin nə olduğunu bilmirsiniz. A, bundan istifadə edən düzdü baxıcılar çoxdu ölkədə hara açırsan baxıcı falan çoxdur. Mən də onlara protdivəm. Çünki şaplon sözlər etdiyərək insanları aldatanlar çoxdur. Mən də bilirəm. Bu videodan sonra mənə torpaq tikməyə, mənə hər hansı bir şou qurmağa çalışma. Əgər mənə güvənmək, inanmaq istəyirsənsə, onu sudan tapandan sonra, bu sözlərdən sonra yəqin ki siz vicdanı olan bir gözəl bir xanım olaraq çıxıb qabaqda deyər ki, bu adam bunu demişdi ve bugün de bu düz çıxdı. Eğer yolunu tapa bilmese sizin de mənim də mənim haqqım var çünki suyu düzgün axtarmalı. Amma siz durub məni inkar etməyə danışmağı haqqınız yoxdu. Əgər onu tapıb başa düşsə ki hardan tapılır, necə tapılır. Ondan sonra yemənim dediklərimi təqzib ilə yə də mənim dediklərimi doğru çıxsa o qalıp sizə və sizin Allah'a ki, nə danışacaqsınız? Bugünkü gün bir balaca pisin gördünüz, işdə işte yandışları tuturam buraya. Bizi pisləmək lazım deyil. Biz sizi doğrudan da izləyirik də, arada baxırıq da, amma bizi pisləmək və ya sizin gördüyünüz işdə işte bəzi noksanlar var deyə lazım deyil. At tutmadan bizi vurmaq və bizim üstünə gəlmək öz işimizi doğru apar. Sonra bizdən danış. Üzə çıxart. Sizi siz əgər bir suda, vatan kanala düşən adamı oradan ora tapa bilmirsinizsə və bizi onu bunu inkar edirsizsə gedib Moskvada, Hollandiyada, Almaniyada olana necə tapırsız siz? Təsəvürlük o boydu illər öncə itmiş insanları gətirmisiz, orada tapmısınız onu tapan adam o suda orada batanı tapmaq və ya bu barədə güclü ekspertləri orada toparlayıb bunun üstü açmaq sizin üçün çətindisə onda bizdən danışmayın yaxşı mı İnşallah taparsınız tapılacaq üzə açılacaq ondan sonra hardan tapacağı və necə tapacağı və onu öldürülərmi yoxsa özü bir hadisə nəticəsində olublar mı sadəcə həm mühafizə qurumlarıda həm MC-də, həm də sizin işinizdə <coughs> professional işi bilən adamlar olmalıdır. Nə qədər professional işi bilən professionallar olsa, hər işdə o iş tez qabağa keçəcək və tez istədiyi nəyir olacaq. Düzdür, professionallar var, amma professionallar bu işinə ciddi məşğul haləki olmur. Daha çox professionalların cəlb edilməsi bu işi tezliklə açacaq və dalğıçlar axtarış qrupu peşənalılardan gedir söhbət. Onlar polis öz işini mühafizə qruplarına eləyir. Çünki çöldə belə bir şey baş versəydi, oğurlasa idi, inanın kon tapmışdı bu vaxta qədər. O sadəcə sudadır, tapa bilmirlər. Bu mənim şəxsi fikirlərimdir. Məni izləyən kəslərə öpürəm sizi. Hoş gələn qadınım. Məndən incimə, çünki mən doğruları deyirəm. Mən sizə kömək eləmək üçün bunu deyirəm. Yəni mən sizdən reyting tutmaq lazım deyil. Mənim nəvru bu bir paylaşdılar edəndən sonra sizin veriləşə bahan daha çox olub. İnanın mənə. Yəni mən sizin üçün bir onun valideynləri mənə xahiş elədik üçün bir kömək olsun deyə həm sizin adınızı çəkib danışıram, həm də onun valideynlər üçün bu sözü deyirəm. Hər şeyi bilən Allahdır, amma Allahla bu günəki danışan ondan sızaza çıxan yoxdur. Biz sadəcə onun hisləri ilə yanaşaraq Nə təki bu vaxta qədər verdiyik proqnozlar düz çıxıbsa və bunu da deyim bir proqnoz da deyim mi xoş gəldəm xanım sizin üçün. Afrikada və Hindistan bölgələrində bu ildə dünyanın son illəri olmadığı da böyük bir hadisələr, ölümlər baş verəcək. Bu da mənim proqnozumdur. 2025-2026-nın əvvəlinə qədər Azərbaycanda olmadığı dərəcədə böyük zəlzələ olacaq. Bunu da sizə verəcəyim proqnozdur. Əgər 2026-nın ilk 4 aya qədər söhbət bu gündən o günə kimi gedir. Məncə ki 22-2023-ündən 20, sonra və ya 24-25-ci illərdə, yəni 4 ayda indi özümə sığortovka ordan alaq. Yəni 100 ildə olmadığı bu 2 ildə olacağı fəlakətlər barədə. Hörmətli xoşgadam xanım, indiki bəzi sizin seismoloqlar və ya zəlzələyə baxanlar, psixoloqlar ekstra sinter kimi indi onlara baxıb demirəm. Mən bu proqnozları illər əvvəl 2013-14-cü ildən təbi filaqatlar filan-filan olacaq deyədimik paylaşımlar var. Hətta 2020-21-ci illərdə də mən bunları deyəndə mənə gülürdülər. İndi arada bir täkamlar olur. İndi hər kəs zəlzələdən danışan və zəlzələ olacağını görənlər olur. Siz o cür danışan ekstra senslər, baxıcıların peşinə düş və onları dinənlər ki, indi hər kəs bilir. Bugünkü gündə bunu görüb demək, ekstra sens loq demək deyil. Budu fırıldaqçılıq, şahmatandıq və insanların sui-istifadə edərək öz işinə görə, maraqlarına görə yanaşmaq. Mən Nadim, bu hadisələrə baş verən nə qədər təbii fəlakətlər sular, sellər, küləylər, dağıdıcı, insanları öldürəcək və zəlzələlər. Bu zəlzələlər baş verənə qədər Azərbaycanda zəlzələ 2000-li 25-ci ilin sonlarınakədər, yəni 2026-nın ilk 4 ayına qədər günü görsən ki, deyə bilmirəm, ayı vaxtı tam deyə bilmirəm. Çünki təxminən 2023-dən 25 bu aralığında bir rəqəm gəlir. Bilmirəm əyinmi tarixidir yoxsa illərdir. O yuzdən mən o zəlzələləri gördüyücün bu proqnozu sizi qorxutmaq üçün verməmişdim, hiss etdiyi üçün vermişdim. Mən o proqnoz verəndə neçə illər keçəndən sonra üşə bu təkanlar Azərbaycan da ilk uçucular olandan sonra həm Azərbaycanın, eee, həm eee psixoloqları, politoloqları, o zərzərəyə baxan o şöbə müdirləri və ya həbələ dünya idarə edən bəzi politoloqları bugünkü gün bu fəlakətlərdən həm danışmağa başlayıb, həm də Azərbaycan da już prognoz verməyə başlayıb. Bunu görəndən sonra bunu demək çox rahatdı. Hörmətli Xoşgadam xanım, hörmətli burada olan əziz izləyicilərimiz, Allah sizi qorusun, sizi öpürəm. Həyət evləri köçün. çə belədə 3-cü dünya savaşından qorumaq üçün bizim bu dediklərinizi ingilis, rus, türkçə, perevod elyin link hazırlatın. Orda paylaşın xarici böyük kanallara ki dünya idarə edən insanlar ıı, bu şeyləri qulaq assınlar bəlkə oyanar. Bəlkə siz Allahın üstünə atmayın bu şeyləri. Bizi bize Allah ömür verib yaşamağa. Filistində, Ukraynada hər yerdə baş verən savaşları Allah yaratmır. Bunlar dünya idarə eləyənlərin verdiyi qərarlar əsasında, bəzi prezidentlərin apardığı siyasi torpaq üzərində oyunlarıdır. Mənə elə gəlir ki, Amerikanın prezidenti də Putin də hamsı onlar bir yerdən dostdular. Münasibətləri superdillər mən elə fikirləşirəm. Çünki yadındadırmı? Rusiyanın nazirlərinə, Rusiyanın bir çoxlu ambarka qoymuşdu. Amerikaya gəlməyə icazə vermirdi. Putini guya Interpol tutmaq qərarı verilmişdi. Yəni bunlardan siyasət izləyənin xəbəri var. Necə olur? Ərəb Əmirlikləri Putini uçdu. Lavrov Amerikadadır. Yəni tutaq başa düşəndə heç bir şey yoxdur çünki biz zamanın zamanı ilə doğru yaddaşda saxlayıb analizləyə bilmirik. Bizim yaddaşımız zəifdir. O şeyləri bilən, siyasəti bilən, dünyada gedən prosesləri daha çox anlayır. Amma mən bu günə baxıb yox. Mən illər əvvəl on illər boyunca dəbiş bir kəs olaraq bu gün gedən prosesləri sizə xatırladıram. Əziz gözəl dostlarımız, Allah sizi qorusun. Dünya savaşı, xəstəliklər, indi də bir xəstəlik storiydə paylaşmışam, dan danışırlar hər şey çoxaldan 2000 2016-cı ildən sonra dollar zəd qalxdı inflyasiya mən orada yazmışam 2016-cı ildən pisliklər başlayacaq başlamaq 2020-ci ildən sonra 2022 2024 ən çox partlayan vəziyyətə gələcək hadisələrin demiş bir yazılarım, videolarım varımdı. Çoxdan çox başqa bir kanallarım var idi. Kanal 13-də dediyimiz 2005 il bundan əvvəl, 3 il bundan əvvəl məndən onlar o vaxt intervyu alanda. Mən YouTube-da demişəm, kanal 13 YouTube Nadim Əliyev yaz illər əvvəl, orada dediyi bütün proqnozları bax illərəvəl mən bunlara demişəm. Mən o bəzi Zərrəddin kimi, o mehman kimi, o kimi, bu kimi bugüne baxıb proqnoz verən bir oğlan deyiləm. Mən illərəvəl dediklərim bugün baş verir. O baş verənləri görənlər bugün çıxıb ona oxşayan proqnozlar verir özünə pul qazanmaq üçün reklam eləyir. Mən o deyiləm. Bu keçək də belə oturmuşam. Üzüm üstən biraz xəstələnmişəm, əməliyyat keçirtmişəm. Ocaqdan əziz gözel dostlarımız. Demək ki, evin içindən yekepkədə susur. Yəni bunu da yazanlar var. Onlara da cavab verirəm. Sizə öpürəm. Sizi var bu, bu, yəni nə isə. Ona basıram. Məni bu saatlarda izlədiyiniz üçün, Xaçqadər xanım barədə dediyiniz bütün bu proqnozları, bu kimi şeyləri də mən onu pislətmək üçün yox, ona kömək elməsi üçün bunu demişəm. Orada durub bizim bu proqnozlardan sonra hansısa ekstra səslər ki, baxıcılar nə yazır bilmirəm. E, məncə orada bəli yalançılar varsa çıxartsın üzünə. O işini başa çısın sonra bizim barədə danışsın. Bir də o e, orada olan o ekspertlərdən Sərxan, Sərxan var orada aktyor aparıcımdı. Deyim ki, Sərxan bəy, sizin işiniz toy aparmaq, bu kimi veriliş aparmaqdı. Məncə siz bu işlərdən o qədər anlamazsınız. Bu barədə hoppam mı o qədər çox ayibələ falan deyə. Başa düşürəm orada o ekspertlər, ekspertlər Başqa dəm xanımın çağırdığı sizin adamlarınızdır. Onlar təbii ki bu söhbətdə bir söhbət açsan mənim barədə hamı bu başlayacaqlar məni pisləməyə, adı tutmadan o bu, efir də əlivəzdədi başlayacaq ay baxçılar falan deyib vurmağa. Əslində bizim daha çox şeyləri danışmağa şərait yaratmayın. Bizim də bildiyimiz, bizim də eşitdiyimiz Bəzi şeylər var ki, hər bir kəs barədə kimlər nədən nə, nə məşğul olduğunu bizim də qulağımız və gözümüz var. Hər kəs öz işinə doğru məşğul ol, sonra bizim barədə danış. Məncə bu danışıqlar nədən xəbər verir? Çox gözəl bilirsiniz. Siz qüya verilmişdə hər şeyi doğrumu edirsiniz? Hər şey supermi edirsiniz? Şey super və ya ora gələn ekstra şeylə ekspertlər super bir ağıllı bir mac olardımı? Bəsdir bizə yox sə yox. Onu hansısa bir falçılara, baxıcılara deyə bilərsən, amma mənə yox. Məndə az bilmirəm bu həyatda bir şeylər az görməmişəm. Bizə söz sökməyin. Gedin, sudan onu tapın, öldürüb öldürməyibə baxın, sonra danışın. Siz yalançı ekstra səslərinin 5-10 manat alara vaxtı ilə reklam eləmiş bir çox sayt rəhbərləri var. Onların dedikləri düz çıxır. Gedin onlarla danışın gedib dörd günə savaş qutaracaq deyən tanınmış Azərbaycanın 1 nömrəli ekstra səsi adını qazanmış bir adam var idi. Gedib hər hansı showda özünü reklam eləmiş. Utanmadan yenə də çıxıb bugünkü gün özünü reklam edirlər. Mənim dediklərimi dünən ki dünyaya gəlmiş bir çıqqılı uşaq bötürür, eyniylə qopayıb danışır öz əlindən savatsız bir təbəqə var, bir təbəqə, onlar da durur. Nə olacaq? Nə olacaq? Həm mənim dediklərimi təkrarlayır da o. Mən dediklərimi də əyyət demişəmsə o baş verir. O baş verəndən sonra da o ondan soruşur ki, nə olacaq ay, nə bilmənə? O dünən ki uşaqdı. O sadəcə mənim dediklərimdən özünə reklam tutmuş bir adamdı. Get onun qəbulunu da görəcəksən ki, A ilə B deyə bilən adam deyil. Yəni bu kimi insanlara siz üzə çıxardın. Mənim kimi professional bir insanın üstünə gəlməyin. Öpürəm sizi. Hələlik izlediğiniz için teşekkür ediyorum. Bugünlerde çıkacağım qabağınıza sizin şəxsi suallarınıza da cavab verəcəm sizə. Eləlik qısağov izleməyə də davam edin. Qoy doğrular qazansın bu hayatta. Qoy bir savaşlardan biz özümüzü qutara bilək. Bu gün bizim üçün hər gün axır bir çuper gün ola bilər. Çünki dünya savaş, xəstəliklər, başımıza gətirəcək mason oyunları, danışmaq, onların barədə danışıb efirlərdə nə edəcəyi deməyin yerinə boş-boş, kiçik-kiçik boş, şeyləri çox üstünə də gedən şeyləri biz görürük. Düzdür, bu rəisin barədə, bu kimin barədə biz sizə təşəkkür bildiririk. O qız nədir, ayağına çıxartmışam gülüdümlüdü o, bülbülüdü. E, Şov qurursa nə çawaqdı onun üstünə. Siz nənələri aldı da bilərsiz. Siz bizim kimi hallı adamlar adda da bilməzsiniz. Başa düşürsüz də kimlərə bu sözlər gedir. Hələlik öpürəm, sağ ol. Sağ ol, əzgiya. Yaşasın Azərbaycan. Hər li öpürəm sizə.